Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Baku TV-də xəbər vaxtıdır. Saat 17 buraxılışını Əsmər Vəlisoyun təqdimatında izləyirsiniz. Xəbər bültenimizdə nələr var? Abşeron rayon icra hakimiyyətinin vəzifəli şəxsi rüşvət ittihamı ilə həbs edildi. Təfərrüatları az sonra təqdim edəcək. Başlayaq anonslardan. Müdafiə naziri Zakir Həsənov hərbi qulluqçularla görüşdü. Ordu qarşısında tapşırıqlar qoyuldu. Daha bir məmur küllü miqdarda rüşvətə görə saxlanıldı. Baş prokurorluq cinayətin detallarını açıqladı. Gözüm açandan görürəm ki, bu küçə ilə bu bərbad günündədir. Xəstəlik hamısıdır, bu götürüb baş alır gedir qardaş. İmkanı olan qaçır çıxır gedir. Üfunət qoxuyan mərkəzi küçələr, illərdir hökm sürən antisanitar vəziyyət niyə aradan qaldırılmır? İndi isə daha ətraflı, işğaldan azad edilən ərazilərdə təhlükəsizliyin qorunması üçün yeni hərbi obyektlər istifadəyə verilib. Müdafiə naziri Zakir Həsənov burada hərbi qulluqçularla görüşüb, döyüş qabiliyyətinin artırılması ilə bağlı tapşırıqlar verib. Müdafiə naziri general polkovnik Zakir Həsənov və nazirliyin digər rəhbər heyəti azad edilmiş ərazilərdə yeni istifadəyə verilən bir neçə yerləşmə məntəqəsində yaradılan şəraitlə tanış olub. Məruzə edilib ki, çətin relyefli ərazilərdə xidmət aparan hərbi qulluqçular üçün müasir tələblərə uyğun şərait yaradılıb. Məntəqələr hərbi qulluqçuların bütün zəruri ehtiyaclarını təmin etmək məqsədi ilə müasir avadanlıq, mebel və inventarla təchiz olunub. Burada silah otağı, yataqxana, yeməkxana, mətbəx, ərzaq və əşya anbarları, hamam, sanitar qovşağı və ərazinin fasiləsiz elektrik enerjisi ilə təmin olunması məqsədi ilə generatorlar mövcuddur. Zakir Həsənov yerləşmə məntəqələrində şəxsi heyət üçün yaradılan şəraiti yüksək qiymətləndirib. Sonra nazir hərbi qulluqçuların qayğıları ilə maraqlanıb, Prezident Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin Azərbaycan ordusu qarşısında qoyduğu tapşırıqları diqqətə çatdırıb. Sonda Müdafiə naziri döyüş növbətçiliyinin təşkili və qoşunların döyüş qabiliyyətinin artırılması, hərbi qulluqçuların sosial məişət şəraitinin daha da yaxşılaşdırılması ilə bağlı konkret tapşırıqlar verib. Qarabağda ermənilərin qanunsuz hərbi daşımaları davam edir. Yenə də Rusiya sülhməramlılarının müşayiəti ilə. Bununla bağlı yeni yayılan görüntüləri təqdim edirik. Rusiya sülhməramlıları kontingenti tərəfindən qeyri-qanuni erməni silahlı dəstələri üçün daşınan hərbi yüklərin mühafizəsi davam etdirilir. Təqdim edilən video görüntüdə sülhməramların ZTR-82A zirehli texnikasının müşayiəti ilə Xankəndi Kərkicahan xəlfəli yolu ilə ermənilərin 4 yük kamazı, 1 çən olan kamazı və 1 oazın hərəkəti aydın görünür. Hərbi kolonla ermənilərin döyüş mövqələrinə təminat daşınması icra edilir. Xankəndi Görüs istiqamətində Qarabağ ermənilərinin növbəti keçidi baş tutub. Qeyd edək ki, erməni şəxslər heç bir maniyə ilə üzləşmədən günün istənilən saatında Laçındakı sərhəd buraxılış məntəqəsindən istifadə edə bilirlər. Münasibətlərin normallaşması istiqamətində diplomatik fəallığın artdığı bir vaxtda erməni tərəfi öz əməlləri ilə qeyri-konstruktiv mövqe nümayiş etdirir. İstər şərti sərhəddə, istərsə də sülhməramlıların müvəqqəti nəzarətində olan ərazilərimizdə ard-arda hərbi təxribatların şahidi oluruq. Onlardan da biri son zamanlar tez-tez eşitdiyimiz fortifikasiya qurularının quraşdırılmasıdır. Maraqlıdır, ermənilər bununla nəyə nail olmaq istəyir? Sıradakı sujetdə məhz sözü gedən məsələdən danışacağıq. Azərbaycanla Ermənistan arasında sülh danışıqlarına mani olmaq və beynəlxalq ictimaiyyətdə mənfi fikir formalaşdırmaq istəyən qeyri-qanuni erməni silahlı birləşmələri öz təxribatlarını istənilən formada davam etdirirlər. Qarabağdakı həmin kriminal ünsürlərin təxribatçı əməlləri son dövrlər özünü başqa istiqamətlərdə də göstərməyə başlayıb. Belə ki, separatçılar ateşkəsi pozmaqla yanaşı, fortifikasiya qurğuları quraşdırmaq istiqamətində də aktivlik göstərirlər. Bəs bu fortifikasiya qurğuları nədir və bölgədəki terrorçu dəstələr bu qurğuları quraşdırmaqla nəyə nail olmaq istəyirlər?
Partifikasiya dedikdə biz əsasən burada hərbi mühəndislikdən söhbət gedir və bu əsas məqsədi odur ki, həmin ərazidə müdafiə xəttini gücləndirmək, hərbi istehkam işlərini aparmaq və orada uzun müddətli atəş mövqələri qurmaq. İndi bura bir çox hansı ki o mühəndis elementləri daxildir. Burada maskalanma var. Eyni zamanda orada müəyyən mühəndis işləri var ki, bunların aparılması və orada uzun müddətli döyüş üçün özlərinə şərait yaratması məqsədi güdür. Fortifikasiya qurğularının separatçıların müqavimət gücünün artırılmasına hesablandığı sir deyil. Yəni, sözü gedən qurğuların inşa edilməsi bir mənalı olaraq Qarabağda mövcud olan qanunsuz erməni silahlılarının möhkəmlənmə potensialını artırmaq məqsədi daşıyır. Görünür, son proseslərdən təşvişə düşən və əli hər şeydən üzülən silahlı ünsürlər bununla nəyəsə nail olmaq istəyir. Azərbaycanın separatçı rejimin rəhbərliyi altında olan ermənilərə inteqrasiya üzərinə təkliflərin qəbul olunmaması separatçı rejimin rəhbərliyinin özünün institutlarının buraxılması üzərinə qərar verməməsinin ardından Azərbaycan ən pis variantı seçmək üzərinə bir mesaj vermişdi. Bundan qorxurlar, xüsusən də Azərbaycan indiki mərhələdə antiterror əməliyyatlarını keçirməyinin üzərinə çox ehtiyatlanırlar və düşünürlər ki, bu yeni müdafiə rayonları və fortifikasiya qurğularını yaratmaqla, daşımalarla, mövqələri möhkəmləndirməklə Azərbaycanın antiterror əməliyyatını keçirməsinin qarşısını ala bilərlər. Ancaq həm Ermənistanın, həm separatçıların, həm də onları himayə edən kənar güclərin başa düşməli olduğu bir həqiqət var. Hazırda onlar üçün ən düzgün seçim minimum itki ilə təslim olmaq, reinteqrasiya prosesinə, sülh çağırışlarına tövbə vermək və Azərbaycanın yurisdiksiyasını qəbul etməkdir. Onsuz da ordumuz istər vətən müharibəsində, istərsə də ondan sonraki antiterror əməliyyatlarında nəyə qadir olduğunu artıqlaması ilə nümayiş etdirib. Artıq bölgədə sülh toxumları səpmək vaxtıdır. Bütün ərazilər minalıdır. Qorxusunu beyinlərə yeritmək, böyük qaydışa zərbə vurmaq və düşüncələrə mina əkmək yol verilməzdir. Bunu Milli Məclisin bugün keçirilən plenar iclasında deputat Zahid Oruç deyib. Millət vəkili Britaniya təşkilatının anti-mina fəaliyyətindən söz açıb. Britaniyanın humanitar təşkilatı olan Halo Trust 2000-ci ildən bu yana Qarabağda mina əleyhinə fəaliyyət aparıb. Dövlətimiz həmin ərazilərdə kənar kampaniyalara qarşı çıxdığı halda son 20 ildə minaların təmizlənməsinə xeyirxah missiya kimi etiraz eləməyib. Nəticədə 2000-dən artıq tank, 9000-dən çox piyada əleyhinə mina hələ işğal dövründə məhv edilib və 4.8 milyon kvadrat metr ərazi təhlükəsiz vəziyyətə gətirilib. 100-dən çox işçi heyətə malik olan bu qurum təmizləmə prosesini 5 rayonda aparıb. Lakin 2 il əvvəl Ermənistan hökuməti 10 minlərlə erməninin həyatını elə o dövrdə xilas edən Britaniya təşkilatını mina ərazilərinin xəritəsini, eləcə də müxtəlif xarakterli hərbi və təhlükəsizlik informasiyalarını Türkiyə və Azərbaycanın məxfi xidmət orqanlarına verməkdə suçlandırıb. Sən demə, həmin kəşfiyyat sənədlərinin əldə olunması hesabına ordumuzun tank və topları, hava hücumundan müdafiə sistemləri, düşmənə dəqiq zərbələr vurub. Silahlı qüvvələrimiz güvənli yollardan keçirərək qələbəyə nail olublar. Təsəvvür edirsinizmi, işçilərin az qala yarısını yerli ermənilər təşkil edən bir qurumu müharibədəki məğlubiyyətə və hamı günahkardır ittihamına qurban vermək, özlərini məsuliyyətdən kənarda saxlamaq üçün istənilən böhtana hazırdılar. Təbii ki, təşkilat ittihamları rədd edib və sonradan İrəvan rəsmiləri öz mövqələrindən geri çəkiliblər. Yeri gəlmişkən Ermənistanda təşkil sözü gedən qurumu deyil, eləcə də UNICEF-in yerli rəhbəri Marian Hattingi də ölkəmizlə gizli işbirliyində günahlandırıblar. Casus qalmaqalına müharibə vaxtı Britaniyanın Mİ6 təşkilatını, Almanya parlament üzvlərini, Paşinyanın hətta məsləhətçilərini, bəzi hökumət üzvlərini, o cümlədən Ermənistanın təhlükəsizlik qüvvələrini, ordu generallarını və zabitlərini, bu yaxınlarda isə bir neçə əskəri də qoşublar və onları da suçlandırırlar. Son 3 ildə məhkəmə orqanlarının daşılan cinayət işlərinin, yəni bu məsələ ilə bağlı sayı 100-dən çoxdur. Əlbəttə 44 günlük savaş dövründə məxfi strukturlarımızın peşəkarlığına Ali Baş Komandan yüksək qiymət verib. Lakin əgər Halo Trust mina xəritələrini ordumuza versəydi, son 3 ildə 57 nəfər insanımızın həyatı itirilməz,
245 vətəndaşımız ağır yaralanmazdı. Ona görə də biz Zəngilandan Ağdərəyə dək böyük bir coğrafiyada qurğuları ilə, səbir və dözümləri ilə iş aparan bu quruma təşəkkür edirik. Amma eyni zamanda bu dövrdə sülh yaradıcı kontingent də bəyan edir ki, 26 mindən artıq minanı təmizləyibdir. Üst üstə hesabladıqda ərazilərimizin gözlənilənlə də tez təhlükəsiz vəziyyətə gətiriləcəyinə inanırıq. Ona görə də bütün ərazilər minalıdır. Qorxusunu beyinlərə yeritmək, böyük qaydışa zərbə vurmaq və düşüncələrə mina əhmək yol verilməzdir. Qarabağ özü boyda minaya çevirmək dövrü arxada qalıb. Biz yeraltı mina dağından yerüstü mina dağını qurmağı bacaracağıq. Türkiyədə tibb təhsili alan çox sayda məzunların təhsil səviyyəsinin kifayət qədər olmasına rəğmən və bundan əlavə təhsilini başa vurduqdan sonra diplom almaq üçün bir sıra zəruri prosedurlardan keçmək məcburiyyətində qalırlar. Lakin ölkəyə qayıtdıqdan sonra zəhmətlərinin müqabilini ala bilmir və ya daha aşağı maaşla işləməli olurlar. Deputat Fazil Mustafa bugünkü iclasda məhz bu məsələdən danışıb. Xeyli sayda Azərbaycanlı tibb fakültəsinin məzunu var ki, bunlar çox təhsil səviyyəsi yüksək olduğuna görə təbii ki, Türkiyədə işə qutarandan sonra, məzun olandan sonra diplomun tanıdılması hüququnu almaq üçün Türkiyə cümhuriyyətində 6 aylıq staj prosesi və səhiyyə təsbit imtihanı adlanan test imtihanı verirlər. Burada müəyyən limit bal toplamaq lazımdır. Bizim məzunlar savadlı, hazırlıqlı olduğuna görə əksəriyyəti bu balı da toplayırlar. Və bu tanınmanı aldıqdan sonra Türkiyə Cümhuriyyəti vətəndaşı olan həkimlərlə eyni imtihan verərək tibbdə uzmanlıq imtihanı, mütəxəssislik təhsili alırlar ki, bunun nəticəsində ayrı-ayrı bölümlərə yerləşdirilirlər. Uzun illər xarici asistan həkimlər Türkiyə Cümhuriyyətində sağlıq sığortası olmadan işləyirlər və Türkiyə Cümhuriyyətinin vətəndaşı olan həkimlərin 1/4 qədər və minimum əmək haqqı alırlar. Təbii ki, bunlar xarici vətəndaşlarlı, onlarla eyni əmək haqqı ala bilməzlər. Amma biz ikili qaydada bunu müəyyən edə bilərik ki, burada maaşları bərabərləşdirmədən yox, sadəcə işlədiyi xəstəxanalarda onlarla eyni səviyyədə gəlirlərə töhfə verən Azərbaycan həkimlərinə də taban və təşviq ödəməsindən haradasa bir 15 min Türk lirə səviyyəsində məhrum olmalarının qarşısını almaq lazımdır. Yəni, bunlar çox Türk həkimlərlə müqayisədə çox aşağı maaş alırlar, amma eyni tövhəni verirlər. Bu baxımdan da biz ikili münasibətlərdə bu problemi də çözməliyik ki, çox sayda Azərbaycan savadlı həkimi sıxıntıdan qurtara bilsin. Diqqətinizə görə sağ olun. Gürcüstanda hərbi xidmətdə olan soydaşımız həlak olub. Ölkənin Müdafiə Nazirliyindən verilən məlumata görə 18 yaşlı əsgər Yusif Nəsibovun ölümü ilə əlaqədar istintaq başlayıb. Hadisənin təfərrüatları barədə sıradakı süjetdən agah olacaqsınız. Gürcüstan ordusunun azərbaycanlı hərbçisi odlu silahdan açılmış atəş nəticəsində həlak olub. Bu barədə Gürcüstan Müdafiə Nazirliyi məlumat yayıb bildirilib ki, iyunun 8-də Gürcüstan Müdafiə Nazirliyinin Hərbi Polis Departamenti müdafiə qüvvələrinin bölmələrindən birində xidmət edən 18 yaşlı hərbi qulluqçu Yusif Nəsibovun ölümü ilə əlaqədar Cinayət Məcəlləsinin 115-ci maddəsi ilə istintaqa başlayıb. Məlumata görə hərbi qulluqçu hadisə baş verərkən posta qaravulda olub. Atəş səsinin gəlməsindən sonra əraziyə baxış keçirilərkən Yusif Nəsibovun meyidi aşkarlanıb. İlkin məlumata görə hərbi qulluqçu atəş nəticəsində çənəsindən yaralanıb və hadisə yerində dünyasını dəyişib. Hələ heç nə bilinmir, nədir, necə olub, nə üçün olub və biz də razılığımızı verdik ki, ekspertizə olunsun. Qeyd edək ki, 18 yaşlı Yusif Nəsibov Gürcüstanda soydaşlarımızın sıx yaşadıqları Marneuli rayonunun 40-lı kəndində anadan olub. Davam edirik. Abşeron rayon icra hakimiyyətinin vəzifəli şəxsi həbs olunub. Əli Həsənov hansı əməllər üzrə ittiham olunur və haqqına verilən qərar nədən ibarətdir? Baş prokurorluq açıqlayıb. Abşeron rayonu icra hakimiyyəti başçısının Mehdiabad qəsəbəsi inzibati ərazi dairəsi üzrə nümayəndəsi Əli Həsənovun vətəndaşlardan küllü miqdarda rüşvət aldığı məlum olub. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Əli Həsənovun bu əməli ilə bağlı Korrupsiyaya qarşı mübarizə baş idarəsində aparılmış cinayət işinin istintaqı tamamlanıb.
İftidai istintakla Əli Həsənovun 2022-2023-cü illər ərzində Abşeron rayonu Mehdiabad qəsəbəsi ərazisində yerləşən kənd təsərrüfatı təyinatlı torpaq sahələrində fərdi yaşayış evlərinin tikintisinə icazə verilməsi, buna şərait yaradılması, həmçinin sözü gedən torpaq sahələrinə müxtəlif sənədlərin verilməsi müqabilində ayrı-ayrı şəxslərdən ümumilikdə 42 min manat pul vəsaitini təkrarən rüşvət qismində almasına əsaslı şübhələr müəyyən edilib. Əli Həsənova Cinayət Məcəlləsinin müvafiq maddələri ilə yekun ittiham elan edilməklə barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Cinayət işi baxılması üçün aidiyyatı üzrə Sumqayıt Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Natəmizlik, üfunət qoxan küçələr, yayda təmiz hava almaq istəyən sakinlər təəssüf ki, bu mənzərə ilə yaşamağa məcburdular. Söhbət Ucarın mərkəzi küçələrindən gedir. Sakinlər illərdir bu problemin həllini tapmadığından şikayətçidirlər. Elə hər il bu yay gələndə bu söhbət qalxır, heç nədə olmur. Adam, bax, hamının pəncərəsinin qıradı, açır, sir ki, istidir, biraz nəfəs alsın havadan. Bu, iyidən qoxudan da nəfəs almaq olmur, mümkünatı yoxdur. Gözüm açandan görürəm ki, bu kusə ilə bu bərbat günündədir. Xəstəlik hamısıdır, bu götürüb baş alır gedir qardaş. İmkanı olan qaçır, çıxır gedir. Kihazı bu ailə oturur burada qardaş, bu iyidən doyunca nəfəs alır da, belə deyək. Natəmizlik, uşaqlar çıxır, hamısı batır, bulanır, dekanazasiyaların qıraqları hamısı mikrofdur da. 20 ildən çoxdur mən düşmüşəm bura, elə buram bu vəziyyətdə görmüş. Bəli, kanalizasiyanın üstü bağlansa yaxşı olar da. Ya da elə imkan yoxdur ki, cəmaatda, sakinlərdə ki, özləri öz ciblərindən düzüb qoşaq bağlayaq. Baxan yox, təmizləyən yox, eləyən yox. Elə gözümüz açandan belədir bura. Yaxşı bilirlər hamısını ki, buralıq belə pahalı vəziyyətdə insan yaşamaz burada. Heç bir dəfə də ya örtülməyib, heç maraqlanan da yox. Gözüm açıb burada böyümüşəm, elə bu kanal belə olub, belə də olacaq. Bu düzələnlər də ki, cəmaat özü düzəlir. O həmin küçələrdə deməli kanalizasiya xəttlərində olan otun alağın biçilib götürülməsi, kanalizasiya xəttlərinin texnika vasitəsi ilə və yaxud da fiziki formada, yəni əl vasitəsi təmizlənməsi davam etdirir. Şəhərdə olan açıq kanalizasiya xəttlərinin üstüörtülü vəziyyətə gətirilməsi ilə bağlı rayon icra hakimiyyəti yanında və şəhər nümayəndəliyinin balansında belə bir vəsait nəzərdə tutulmamışdır. Biz sakinlərlə görüşən zaman onlara bildiririk ki, bu barədə Azərsu Açıq Səhmdar Cəmiyyətinə müraciət olunmalıdır. Ucar şəhərinin su təchizatı və kanalizasiya sistemlərinin yenidən qurulması layihəsi çərçivəsində Ucar şəhərinin su təchizatı sistemlərinin yenidən qurulması tam başa çatıb, amma layihənin ikinci mərhələsi olan kanalizasiya sistemlərinin yaradılması layihəsi isə hələlik tam icra olunmayıb və gələcəkdə dövlət investisiyaları hesabına həyata keçirilməsi planlaşdırılır. Qeyd edək ki, rayonun mərkəzi küçələrində yaşanan antisanitar vəziyyətdən təqribən 10 minə yaxın sakin əziyyət çəkir. Azərbaycan, Mirzə Fətəli Axundov, Nizami, Bakı, Şah İsmail Xətayi və Rəsul Rıza küçələrində illərdir hökm sürən problemin nə zaman həll olunacağı isə bəlli deyil. Təhlükəsizliyin təmini üçün nəzərdə tutulan dayanma-durma qaydalarını təkcə avtomobillər və piyadalar deyil, avtobuslar da pozur. Əslində, ictimai nəqliyyatın dayanıb sərnişin qəbul etməsi üçün xüsusi yerlər nəzərdə tutulsa da buna riayət edilmir. Nəticədə arzu olunmaz hallar baş verir. Mövzunu əməkdaşımız Xəyal Süleymanov davam etdirəcək. Mən narahatam ki, mənim həyatım təhlükədədir. Bu gördüyünüz sarı xətlər avtobus ciblərdir və sərnişin avtobusları gəlib bu sarı xətlə dayanmalı və sərnişinləri burada indirməlidir. Ancaq təəssüflər olsun ki, sərnişin avtobusları məhz bu cür kənarda saxlayırlar. Bu da sərnişinlərin həyatı üçün birbaşa təhlükə yaradır. Əslində bu sarı xətlə dayanmalıdır. Yəni bizə... Bildiyimizə görə sarı xət var, avtobus orada dayanmalı. Yəni dayanmır, o da belə ölüm səbəblərinə səbəb olur. Mən avtobus dayanacağından istifadə edərkən avtobuslar dayanacağa gəlib saxlaya bilmirlər. Ondan uzaqda saxlayırlar. Mən də buna görə narahatam. Keçən dəfə də mənim sinif yoldaşım burada qəza baş vermişdi, maşın vurmuşdu onu. Bakubas MMC-nin balansında olan avtobusların müəyyən dayanacaqlara daxil ola bilməməsinin başlıca səbəblərindən biri qanunsuz parklanmaların aparılmasıdır və eyni zamanda Bakı Şəhər Yaşıllaşdırma İdarəsi tərəfindən dayanacaqlarda olan ağacların zamanında budanmamasıdır. Bununla bağlı biz lazımi qurumlara müraciət etmişik.
Ümid edirik ki, ən qısa zaman ərzində yaranmış çətinliklər aradan qaldırılacaq. Özəl daşıyıcı şirkətdən isə bildirildi ki, problemin səbəbi taksilərin dayanacaqları zəbt etməsi və insanların səkilərdə deyil, yolun hərəkət istiqamətində dayanmasıdır. Amma çəkdiyimiz görüntülər reallığın tamamilə başqa olduğunu göstərir. Kadrlar dəyişsə də faktlar dəyişməz olaraq qalır. Avtobuslar ciblərə girmir və insanların həyatını təhlükəyə atır. Avtobus dayanacaqları və onlara yaxın 15 metr məsafədə ictimai nəqliyyatdan başqa digər avtomobillərin saxlanılması İnzibati Xətalar Məcəlləsinin 346-cı maddəsinin 2-ci bəndinə uyğun olaraq qayda pozuntusu hesab olunur və 40 manat məbləğində cərimə nəzərdə tutulur. Avtobus dayanacaqlarını zəbt edən dayanma durma tələblərini pozan sürücülər barəsində ərazidə xidmət aparan yol patrol xidməti əməkdaşları ilə yanaşı xüsusi texniki vasitələr də avtomatik rejimdə qayda pozuntularını qeydə alır. Ciblər, yəni avtobus dayanacaqları üçün əlavə yarım zolaqlar, bunlar bir çox standartlarda mövcuddur. Məsələn, köhnə rus standartı, hal-hazırda indi bir çox keçmiş Sovet ölkələri tərəfindən istifadə olunan sinipdə, Amerika standartı olan AAŞTO-da, hal-hazırda bizim tətbiq etdiyimiz Azərbaycan standartlarında o ciblərin qurulaşdırılması barədə normalar var, standartlar var, ölçülər var. Amma sadəcə bizdə problem odur ki, o ciblər qurulaşdırılır və o təyinatı üzrə tam funksionallıqla istifadə olunmur. Niyə? Qeyd etdiyim kimi, gəlir digər nəqliyyat vasitələri, orada park edirlər, orada dayanırlar, dururlar və s. Ona görə də bu öz funksiyasını yerinə yetirmədiyindən o cibi quraşdırmağın mənası olmur. Azərbaycanda avtobus cibləri nəinki lazımsız, hətta təhlükəlidir. Dünyanın inkişaf etmiş ölkələrində bu ciblərdən imtina edirlər. Hətta dayanacağı çıxıntılı edirlər ki, avtobus dayanacaqda minimum vaxt itirsin. Belə hörmətli tamaşaçılar, bu saata çatıracaqlarımız bu qədər. Hadisələrin ən son inkişafını Baku TV-dən izləməyi unutmayın. Eyni zamanda müraciətləriniz üçün qaynar xəttimiz daim xidmətinizdədir. Biz aşağıda gördüyünüz sosial şəbəkə hesablarından da izləyə bilərsiniz. Saat 20-də ana xəbər buraxılışında görüşənədək.